Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən kartofdan lavaş hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün mən 1 kilo kartofu qabığını soyub, bucunu xırda şəkildə doğrayıram. Doğrayıb bitirdikdən sonra üzərinə bir xörək qaşığı xörək duzu əlavə edəcəm və isti su əlavə edib qaynamağa qoyacağım. Artıq kartoflar bişibdir. Suyunu süzüb soymağa qoydum. Bumbuz olandan sonra bu cürlə kartof əzəndən əzirəm. Yaxşıca əzməliyik ki, diri parçalar qalmasın. Və göyərtilərdən isə göy soğan, şüyüt və petruşka hərəsindən 3-4 sap xırda-xırda doğrayıb kartofun üzərinə əlavə edirəm. Və bir ədəd yumurtanı əlavə edəcəm. Bir çay qaşığı xörək duzu. 1 çay qaşığı sarı kök, yarım çay qaşığı istiot, 4 xörək qaşığı da duru yağ əlavə edib yaxşıca qarışdırıram. Və 4 stəkan ələnmiş unu az hissəsini qatıb qarışdırıram qaşıqdan. Biraz qatdıqdan sonra əlimlə yoğurmağa başlayacağım. Və qabdakı bütün unu əlavə edib yaxşı yoğururam. Bu cürlə ələ yapışan xəmir olur. Stolun üstə un səpib bu cürlə uzun soğunu yayıb kündələr kəsirəm. 13 ədəd kündə alındı. Xəmir ələ yapışan xəmir olduğu üçün kündələr ideal olmaya da bilər. Yəni bunun üçün undan istifadə edib bu cürünə yayıram. Və yaydığım xəmirlərin kənarını bu cürünə kəsib düzləşdirirəm. Və ocağın altını az xodda yandırıb tabanı qoyuram isinir. Bu cürünə bir çay qaşığı da kərə yağı əlavə edirəm əridikdən sonra. Xəmiri gördüyünüz kimi bu cürünə qatlayıb tabanın içərisinə yerləşdirəcəm. Və xəmirini tabaya yerləşdirdikdən sonra arada belə bu cürünə fırlamaq lazımdır ki, alt tərəfi yaxşı qızarsın. Artıq lavaşın digər üzünə çevirirəm. Gördüyünüz kimi bir üzü qəşək qızarıbdır. Və digər üzünə çevirirəm. Digər üzdə gördüyünüz kimi çox qəşək qızarıbdır və artıq ocaqdan götürürəm. Və lavaşla birlikdə yemək üçün sos hazırlayacağım. Mən qatıqdan hazırladım. Siz istəsəz xamadan da hazırlaya bilərsiniz. Qatığın içərisinə 2 diş sarımsaq rəndələyirəm. Doğradığım xırda şüyüdü də əlavə edib, yarım çay qaşığı da xörək duzu əlavə edib yaxşıca qarışdıracağım. Artıq lavaşlarımız hazırdır. Çox mükəmməl, çox dadlı alındır. Bişirən hər kəsə nuş olsun deyirəm. İzləyən hər kəsə təşəkkür edirəm. Kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.